Bakı Expo mərkəzində keçirilən 7-ci beynəlxalq kitab sərgisində yazıçı Şah Səlmi Türkayın Evdostluğa məsəhrinin imza günü keçirildi. Gənc yazarın Evdostluğa məsəhrinin ana xəttini insan əqidəsinin, ruhunun, fikir və düşüncəsinin azadlığı mənəvi müstəqilliyi təşkil edir biz çox qürur vericidir ki, ölkəmizdə bu cür maarifləndirmə üçün tədbirlər keçirilir. Oxuculuğu artırmaq üçün gənclərimiz arasında maarifləndirmə proqramlarının bu cür dərindən tətbiqi mənzər artıq tikən sərimizin oxu kütləsini artırır. Biz kitabım haqqında bu gün mən burada Şəxs elmi Türkayı Evdustan kitabıyla özümü təqdim edirəm oxuculara. Bu mənim ikinci əsərimdir. İngiliscəyə tərcümə olunub. Əsər biraz insanlara qaramsar kimi görsən, çünki dostluq əslində isə mən dostluğun içindəki azadlığı göstərməyə çalışmışam. Çünki həqiqətə baxanda həqiqi dostluq fiziki deyil, əslində mənəvi olur. Bu bir növ ə, xarakter dostluğundan bəhs edən romandır, psixoloji romandır. Londonda təsirlənmişəm. Ona görə birəsə fərqli texnikalardan istifadə edib yazmağa çalışmışam. Həm yazar olaraq özümə məhdudiyyətlər qoymuşam, həm də oxucuları birəsə sınağa çəkmişəm. Çünki bilirsiniz, dostluqda əsər yaratmaq soğ sətdi, məkan dəyişmir, eyni 4 var arasında bir canlıq personajdır. Qeydədəki şah səlmi Türkay Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinin məzun olduqdan sonra təhsilini Londonda davam etdirib.